paytaxtda sayğac oğrusu həbs edilib. Azərqaz İstehsalat Birliyinin şikayət əsasında sayğac oğrusu 1989-cu il təvəllüdlü Qurbanov Hafiz Kazımoğlu məsuliyyətə cəlb olunub. O, Cinayət Məcəlləsinin 177-ci maddəsinin tələbləri əsasında cəzalandırılıb. Nəsimi rayon məhkəməsinin hökmü ilə 2 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Bakı Regional Qazın Satışı Departamentinin Hüquq Şöbəsinin rəisi Royal Süleymanov bildirib ki, oğurluq etməklə birliyə ziyan vurmuş həmin şəxs barəsində məhkəmənin 11 mart 2021-ci il tarixdə qəbul olunan hökmü artıq qanuni qüvvəsini alıb. Nəsimi rayon məhkəməsinin hökmü ilə Qurbanov Hafiz Kazımoğlu 2 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmişdir. 11 mart 2021-ci il tarixli məhkəmə hökmü qanuni qüvvəsini almışdır. Oğurluq etməklə Azərqaz İstehsalat Birliyini ziyan vurmuş 1989-cu il təvəllüdlü Qurbanov Hafiz Kazımoğlu bundan sonra ömrünün 2 il 6 ayını dəmir barmaqlıqlar arxasında keçirəcəkdir. Royal Süleymanovun sözlərinə görə bundan sonra da Azərqaza məxsus əmlak oğurlandığı təqdirdə dərhal hüquq mühafizə orqanlarına müraciət ediləcək.